nəzərinizə çatdırım ki, 2018-ci il iyulun 10-da Gəncə hadisəsində tutulan uşaqların bir qrup valideynlərinin apellyasiya məhkəməsi bu gün Yasamal rayonunda gedirdi. Yasamal rayonunda məhkəmə gedirən vaxtı məhkəmə sabaha təxirə salındığı üçün valideynlərin, bir qrup valideynlərin getməyə yerləri olmadığı üçün apellyasiya məhkəməsinin qabağında gecələməli oldular. Bir ildir valideynlər gəh Savuncu rayonunda, gəh apellyasiya məhkəməsində 2 günlərlə məhkəmə getməyinə təxirə salındıqları arvaqlarda Bakının küçələrində gecələməli olurlar.